Salam, Azərbaycan dilində xəbərlər proqramı Muamberin 12.00 olan buraxılış efirdədir. Studiyada Leyla Küvərovadam. Yurdistanda 2451 yeni koronavirus halı aşkarlanıb, bir gündə 58 pasiyent koronavirusdan dünyasını dəyişib. Ölkədə koronavirusun aşkarlanma nisbəti belədir. Son 14 gündə 8,48%, 7 gündə 7,69%. Bir gündə 2476 peyvənd daxil olmaqla, ümumilikdə 1.405.877 peyvənd aparıldı. Bir kritik xəstə Tsetsişvili Uşaq Klinikasında qalır. Hazırda klinikada 120 pasiyent müalicə olunur. 21 nəfər reanimasiya şöbəsindədir. Aralarında zehni və psixomotor ləngiməsi olan Kutaisdən köçürülmüş 15 yaşlı uşaq da var. Uşaqlarda ifadə olunan əsas simptomlar yüksək hərarət və iştahsızlıqdır. Klinikadakı valideynlərdən yalnız bir neçəsi peyvənd olunub. Avstraliya vətəndaşı Shanay Brook'un öldürülməsi iddiası ilə saxlanılan şəxs bugün rəsmi itham olunacaq. İlkin məlumata görə Rafael Mursakulov günahını etiraf etmir və susmaq hüququndan istifadə edir. Vəkil dünən axşam saatlarında müvəkkilini müvəkkəti saxlama təcridxanasında ziyarət etdi. Sofia Qoglikidzenin sözlərinə görə, Mursakulov qətlə yetirilən qadını tanımırdı və onunla heç bir əlaqəsi olmayıb. İşi materialları bugün hüquq mühafizəçisinə verildi. Saxlanılan Rafael Mursakulovun Gürcü arzusunun fəalı olduğu barədə yayılan məlumatlara gəlincə bu faktı vəkil Sofia Qoglikidze təsdiqləyir. Daxili İşlər Nazirliyi Rafael Mursakulovu dünən Avstraliya vətəndaşı Shanay Brook'u öldürmək itamı ilə həbs etdi. Araşdırma çərçivəsində 200-dən çox adam sorğu sual edilib. Tbilisi sakini Rafael Mursakulov şahid ifadələri, video müşahidə kamerası yazıları, genetik müayinə protokolu və digər sübutlar əsasına saxlanılıb. Eş Gürcüstan Cinayət Məcəlləsinin 7 ildən 15 ilə qədər həbs cəzasını nəzərdə tutan 108-ci maddəsi ilə araşdırılır. Ermənistanın başnaziri Gürcüstana səfərini başa vurdu və bugün ölkəni tərk edəcək. Bundan əvvəl Gürcüstanın başnaziri erməni həmkarı ilə rəsmi nahar etdi. Qonaqlar ənənəvi Gürcü mahnısını dinlədilər, eyni zamanda Gürcü rəqslərini izlədilər. Nikol Paşinyan hökumət nümayəndə heyəti ilə birlikdə Gürcüstanda rəsmi səfərdə idi. Gürcüstan parlamentinin sədri Avstriyada səfərdədir. Son görüş Avstriya Milli Şurasının prezidenti Wolfgang Sobotka ilə olacaq. İki gün ərzində Gürcüstan nümayəndə heyəti Ümumdünya Parlament Sədrləri Konfransı çərçivəsində 20-yə yaxın görüş keçirdi. Əsas məsələ davam edən işğal və Rusiyanın təcavüzkar siyasəti, iqtisadi əməkdaşlıqdan və qarşıdan gələn seçkilərdən bəhs edildi. İşçi qrupunun yaradılması bugün Hüquq Məsələləri Komitəsinin iclasında müzakirə olunacaq. İş Ali Məhkəməyə namizəd Gennadi Makaridzenin işinə aiddir. İşçi qrupu Ali Məhkəmənin hakimi Gennadi Makaridzenin məyarlara uyğun olub-olmadığını müəyyən edəcək. Bundan əvvəl komitə işçi qrupunun ştat cədvəlini müzakirə edəcək qrupa. Həm hakim partiyanın üzvləri, həm də müxalifət nümayəndələri daxil olacaq. Müxalifətin bir hissəsi ədliyyə sistemi saatı bitmədən hakimlərin Ali Məhkəməyə təyin edilməsinin qəbul edilməz olduğunu söyləsə də komitə iclasına qatılacaqlarını və hakim komanda mövqeyini dinləyəcəklərini söylədilər. Bu sizə 12.00 üçün çatdıracağım son xəbəri də sizinlə 15.00 kimi sağollaşıram. Sağ olun, salamat qalın.